Bugün dünyada mövcud nüfuzumuz göstərir ki, Azərbaycan heç vaxt tarixdə bu qədər güclü, bu qədər müstəqil, azad olmayıb. Bu uğurların arxasında isə lider amili dayanır. Prezident İlham Əliyev hər addımında sübut edir ki, onun fəaliyyətinin təməlində Azərbaycan var, milli maraqlar var, xalqın gözlədikləri var. Ölkə rəhbəri postuna gələndə bəyan etmişdi. Mən hər bir vətəndaşın prezidenti olacağım. Bugün hər bir vətəndaş liderinin qayğısını hiss eləyir. Bu səbəbdən ölkədə sarsılmaz xalq iqtidar birliyi var. 2003-cü ilin 15 oktyabr prezident seçkiləri ərəfəsində milli lider Heydər Əliyev Azərbaycan xalqına tarixi müraciət ünvanlamışdı. Heydər Əliyev prezidentliyə namizədliyini geri götürərək əsasını qoyduğu siyasəti davam etdirə biləcək dəqiq ünvan göstərmişdi. Üzümüz sizə, həmvətənlərimə tutaraq qarşıdan gələn prezident seçkilərində prezidentliyə namizəd, mənim siyasi varisim, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini İlham Əliyevi dəstəkləməyə çağırıram. Milli lider deyirdi, inanıram ki, mənim axıra çatdıra bilmədiyim tale yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Etimadı doğrulacağım. Bu vəzifənin öhdəsindən layiqincə gələcəyəm. Xalq İlham Əliyevə etimad göstərdi. Cəmi 42 yaşında prezident seçilən İlham Əliyevin üzərinə Azərbaycan dövlətinin və xalqının taleyinə görə məsuliyyət daşımaq kimi böyük tarixi missiya düşdü. Zaman göstərdi ki, Prezident İlham Əliyev üzərinə düşən tarixi missiyanın öhdəsindən gəlməyi bacardı. O, Azərbaycanın timsalında regionun ən güclü dövlətini formalaşdıran lider oldu. 2003-cü ildən yürütdüyü siyasət dünya düzənini müəyyənləşdirən güc mərkəzlərini rəsmi Bakının mövqeyi ilə hesablaşmağa vadar etdi. Azərbaycan müstəqilliyinin sarsılmaz təməllərini möhkəmləndirdi. Dünya sübut etdik ki, biz müstəqil ölkə, azad xalq kimi yaşamağı bacarırıq. Ən böyük uğurumuz da elə sözün əsl mənasında müstəqil olmağımızdır. Ən ağır vəziyyətlərdə belə Azərbaycan heç kimin qarşısında baş əymir, heç kimdən asılı deyil. Sözünü cəsarətlə və açıq deyir. Bir liderin hərəkətlərində, jestlərində, mimikasında əminlik varsa, deməli, o haqlı mövqeydədir. Siyasi tarixə yaxşı bələddir. Ən əsası, bir şəxsiyyət kimi bütövdür. Bu bütövlüyü biz İlham Əliyevin bütün çıxışlarında, liderlərlə, xüsusən Ermənistan rəhbərliyi ilə görüşlərində, beynəlxalq media müsahibələrində aydın gördük. Gördük ki, İlham Əliyev qurucu, birləşdirici liderdir. Dövlətin gələcəyi üçün bütün iradəsini ortaya qoyan lider. Xalqın maraqlarını üstün tutan, bütün istək və arzularını həyata keçirən lider. Azərbaycan xalqının ən böyük arzusunu reallaşdıran lider. Tarixi ədaləti bərpa edərək, Qarabağı Azərbaycana, onun həqiqi sahibinə qaytaran komandan. 30 illik Qarabağ həsrətinə 44 gündə son qoymaqla öz tarixi torpaqlarında sülh yaradan sərkərdə. Vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrildi. Xalq öz liderinin ətrafında sıx birləşərək bütün dünya gücünü, mətinliyini, mübarizliyini nümayiş etdirdi. Prezident İlham Əliyev hərb meydanında müzəffər sərkərdə, diplomatik cəbhədə böyük strateq nümunəsi ortaya qoydu. İnformasiya müharibəsində Azərbaycanın haqq səsi oldu. Cəsarətlə bütün təzyiqlərə sinə gərdi. Öz xalqı ilə vəhdətdə olan lider kimi mübarizlik rəmzinə çevrildi. 44 günlük vətən müharibəsində Prezident İlham Əliyev bütün dünyaya həm də tarix və hüquq dərsi keçdi. Anlattı ki, hüquqi, siyasi, tarixi, hərbi baxımdan Azərbaycan Qarabağ məsələsində bir mənalı haqlı tərəfdir. Bir də onu anlattı ki, Qarabağ
Azərbaycanın milli qürur məsələsidir. Bu cavabla Azərbaycan Prezidenti Almanya'dan gələn jurnalistə həm də vətəni sevmək dərsi keçdi. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu bir rəmzi məna daşıyır? Elzas and Lotaringia, is it important for you? Elzas və Lotaring sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reinvestfalia, bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil, əsas resurslar burada, Bakıdadır. Bu ədalət məsələsidir. Bu milli qürur məsələsidir və bu beynəlxalq hüquq məsələsidir. Elə bu ədalət, milli qürur, beynəlxalq hüquq məsələsi bizi zəfər yolumuzun zirvəsinə, Şuşaya gətirib çıxardı. Şuşanın azad olunması Qarabağdakı tarixi qələbəmizin nidası oldu. Qarabağlı başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Artıq Qarabağa yeni həyat gəlib. 30 illik işğal dönəmində doğma nəfəslər üçün qəribsiyən bu torpaqların yarasını onun tarixi sahibləri sağaldır. Torpağımız canlanır, şəhərlərimiz yenidən qurulur. Bir sözlə, Qarabağdakı gələcək gözəl həyatın işartıları var artıq. İlham Əliyevi fərqləndirən əsas cəhət xalqla daim təmasda, ünsiyyətdə olmasıdır. Müsahibələrinin birində deyir ki, bu canlı ünsiyyət mənə əlimi xalqın nəbzində saxlamaq, nəyin insanları narahat etdiyini bilmək və əlbəttə qərarların yerinə yetirilməsinə nəzarət etmək imkanı verir. İlham Əliyev ilk dəfə prezident seçiləndə belə bir ifadə işlətmişdi. Mən hər bir Azərbaycanlının prezidenti olacam. Dövlət başçısı bütün fəaliyyəti ilə bu sözünü doğrultdu. Bugünsə o həm də hər bir Azərbaycanlının qəhrəmanıdır. Xalqına tarixi qələbə sevinci yaşadan sərkərdə, 30 ilə yaxın davam edən status quo-nu 10 günə dəyişən Ali Baş Komandan. Bu xalqı bir yumruq ətrafında birləşdirməyi bacaran lider. Günay Yelmar qızı, ATV Xəbər.